İlham Əliyev, Mehriban Əliyeva. Görün Azərbaycan xalqını, görün nə vəziyyətə salıb. Allaha and olsun Azərbaycan xalqının 95% dilənçisindən də beş betərdir. Qurana and olsun dilənçi vəziyyətinə qoyublar bizi. Görün baxın, analarımız var bir tikə evə ət almaqdan ötəri. Ətdən ötəri, yəni havaya ət paylanır deyənə. Nə baxın? Bunu bak, bunun bak meselesi, buna bak. Ete atmağına bak. Buna bak. Ete atmağına bak. Kim versin bana ete atmağını? Bak bunun kimler? Elnur Jalina var. Bak bunun kimi dibiller. Mezheplerine söz diyeyim. Siz bunu. Zamanın karşısına ete atmağına bak. Sen bunu zamanın karşısına ete atmağına bak. Buna ne hak kazandırmak olur? Buna bak. Buna bak.